sizə xahiş edirəm, imkanlı qardaşlar, icra hakimiyyəti, Zakir Qarayev, xahiş edirəm səndən, sizə kömək edin, yalvarıram sizə, imkanımız yoxdur, bir qız evladım var, quru çörək tapıb mən evladıma yedizdirə bilmirəm. Kanalımıza bir müddət öncə Aynur Şabanova müraciət etmişdi və onun yoldaşının müalicəsinə imkanı olmadığını və pensiyasının isə kəsildiyini kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək bildirmişdi. Artıq bugün Aynur xanım kanalımıza xoş xəbərlə geri dönüş edərək bildirir ki, onun yoldaşının vəziyyəti artıq nəzarətə götürülüb və yaxın müddətdə yardım ediləcəyi bildirilib. Bizlər Kanal 13 kollektivi olaraq elə məhz bunun üçün çalışırıq və vətəndaşların probleminin həll edildiyini görmək bizi çox sevindirir. Salam, mən Şabanova Aynur, Sərdar qızı. Sumqayıt şəhərində 41-ci məhəllə bir nömrə yatağında kiraya qalıram. Mənim yoldaşım Şabanov Aydın ağır xəstədir. Bir həftə öncə mən prezident Mehriban xanıma müraciət etmişdim. Kanal 13 komandasına müraciət etmişdim. Sağ olsunlar ki, onlar yoldaşımı işlandırdılar. Mənim yoldaşımı nəzarətə götürdü həkimlər. Allah köməkləri olsun Mehriban xanımın. Təşəkkür edirəm. Kanal 13 komandasına təşəkkür edirəm. Onların sayəsində mənim yoldaşımı köməklik edəcəklərdi. Allah köməkləri olsun.